1969-cu il iyul ayının 20-sində əfsanəvi Amerikalı astronaut Neil Armstrong ilk dəfə olaraq aya qədəm qoydu. İnsan üçün bir kiçik addım, bəşəriyyət üçün böyük bir çıxış. O deyir ki, Birləşmiş Ştatlar ve keçmiş Sovet İttifaqı arasında Apollo'nun kosmosa gönderilmesiyle kulminasiya nöqtəsinə çatan fəza yarışı değerli bir məqsədə xidmət edib. It was the ultimate... Bu sonunda ABŞ'la SSR arasında dinc rəqabət idi. Güclü bir rəqabət idi. Bu rəqabət hər iki tərəfə elmin məqsədləri, tədris etmə və kəşflər sayəsində böyük nəticələr əldə etmək imkan verdi. Son nəhayətdə bu əvvəllər rəqib tərəflər arasında əməkdaşlıq mexanizminin yaranmasına gətirib çıxardı. Neil Armstrong və ayı ilə kosmik modulun pilotu Edwin Buzz Aldrin'in ayda fotoşəkillərini yer kürəsində onlara valih olan yarım milyarda yaxın insan görüb. İndinin özə qədər Apollo missiyası bəşəriyyətin ən böyük və ən çox qiymət verilən nailiyyətlərindən biri olaraq qalır. Fəza və Kosmos Muzeyində çıxış edən Aldrin Amerikanın fəza proqramını canlandırmaq və insanın Marsa göndərilməsi missiyasından danışdı. Amerika indi də böyük xəyallarla yaşayırsan mı? Özünə hələ də inanırsan mı? Daha böyük sınaqlara hazırsan mı? Mən gələcək nəsli və bizim siyasi liderlərimizi bəli deməyə çağırıram. Bəli, biz bunu edə bilərik. Edwin Aldrin və Neil Armstrong Apollo missiyasının ildönümünü qeyd etmək üçün Ağ Evdə Prezident Barack Obama ilə görüşdülər. Washington'dan Əsgər Möhsümoğlu, Amerikanın səsi.